Yaşayış tikinti təyinatlı 1 hektar torpaq sahəsi Qəbələ rayonu Vəndam kəndi dağın ətəyində. İçərisində Qızıl Əhmədi alma ağacları, cəviz, fındıq, hər bir ağaclardan mövcuddur. 3 kilometrədən dağdan su birbaşa gəlir, dolur ayağımın altındakı bu baseyniyə. Buradan da paylanır. Təmiz dağın suyu. O gördüyünüz hissə ki var, oradan dərənin digər tərəfi Xəzər İstirahət Mərkəzidir. Hamının tanıdığı Qəbələdəki Xəzər İstirahət Mərkəzidir. Bax, buradan qəşəng çay axır. Çayın kənarında kotejləri tikirsən. Bax, yuxarısı dağ mənzərəsi, sağı dağ, solu dağ. Və burada da siz istər böyük bir kompleks istirahət mərkəzi yaradın, istər burada evlər tikin, kirayə verin, istər yaxşı bir istirahət kompleksi yaradın. Bütün imkanlar burada mövcuddur. Burada bütün imkanlar var. Ölçüləri 100 metrənin 100 metrəyədir. Və bu gördüyünüz torpaq sahəsindən cəmi 500 metrə aşağıda Bakı-Qəbələ magistral yolu keçir. Buradan da əgər ağaclar imkan versə görsənir. Və əziz dostlar, bura üçün biz qiymət deyirik bir sotuna 12.500 manata. 12.500 manat torpağın bir sotunun qiyməti. Əgər istəsəniz, təklifləriniz varsa, biz burada sizlə şəriklik də təklif eləyə bilərik. Necə şəriklik? Torpaq bizdən, tikinti sizdən. Torpaq bizdən olsun, tikinti sizdən olsun. Gəlin şəriklik eləyək. Burada bir yaxşı bir istirahət kompleksi, evlər yaradaq. Gözəllik var, hər bir şərait var. Əgər yatırım eləmək istəyirsinizsə, burada hansısa bir işlərin görülməsində biz şərikliyə də razıyıq. Belə də əgər tək satışı sizi maraqlandırırsa, sotuna 12.500 manatdan bax bu gözəl, bu möhtəşəm quşların səsi yəqin ki videoda eşidirsiniz. İnanın ki, möhtəşəmdir. Və əlavə olaraq onu da qeyd edim ki, torpağın bir sotunu təklif edirik 12.500 manatdan. Real alıcıya qiymətdə cüzi endirim olacaq. Əgər barter təklifləriniz də varsa, buyurun yazın. Şəriklik təklifləriniz də varsa, buyurub müraciət edə bilərsiniz, yaza bilərsiniz. Rəylərdə bu video haqqında fikirlərinizi bildirməyi unutmayın. Hələlik.